Sonra bizim gözler Samir Priyev kardeşimiz. Hamısı bu cürdü. Hamı bilirəm, kasırda... xətiri çox istəyirlər. Sən amma bilmirəm niyə gizlətdin. 130 kilo hara, 160 kilo arasında 30 kilo çəki var. Gəl spora girək, tərəzi gətirək, çəkək. Gəl. Gəl. Ədalət, girəyim spora? Mərcə girəyim. 160 kilo olmasa 2000 manat sənə mənə verəcəksən. Olsun. 130 olsa olmayacaq. 130'dan yuxarı oldu mən duram. Olsun. Gətirin tərəzi, xahiş edirəm. Ardan gətirir. Yo, indi şola bir də tərəzi gətirək. Var mı tərəzi? Uduzacaq. Qardaş, mən üzr istəyirəm dönə-dönə. Əvvəla... Qardaşı hardadır? Bir dənə qapını açın, xahiş edirəm. Çox sağ ol, evyəsi bizdən razılıq edir. Qardaş, bir dənə oradan bəri baxın bir nəfər, ev sahiblərinə. Uşaqlar, oradan qardaşını kimsə çağırın. Tərəzi gətirin oradan, bir dənə tərəzi. Görək 130... Çağırın onu, çağırın, gəlsin. Şeydir, əvvəla mən zavur. Əli, gəlin belə eləyək də. Ki bu boyda zəhmət, təamlardan düzüb stonsuna. Bu boyda eləyək 10 minlik xərç çəkib bayaqdan. Yox, deyim, yox, deyim, yəni bilməyənlər bilir, bilənlər bilir, qoy bilməyənlər də bilsin. Qəşəng sıfırası bu doğru. Yəni 30 löyündə biz tərəfdə löyün deyirlər. İnandırım sənə, biri gedir, bir yemək gəlir, balıq gedir, yəni antrikot gəlir, antrikot gedirilir. Allahın da elə gözəl, elə gözəl. Yəni doğrudan da mən indi başa düşdüm ki, əli niyə bu boydadır. Başa düşə bilmirəm. Səni əli maşallah olsun. Əli maşallah. Özü də ki mən bir dənə söz deyim, özünün yeməyin arası yoxdur ya. Amma necə kökəlirsə, mən ona məhdəl qalıram ki, çox yemir də, amma... Samir, sən yeməyə gəlmirsən ki, bura. Bəs mənim başqa işim məhərrəm ayrı, bəs başqa işimizin gücümüzün adı nədir? Bir nəfərə deyəcəm, canlı oxu deyəcək, yəni, burada problem var, yalandan. Gedir orada, harada pul verirlər, yəni toyda zədda, yəni, orada gedir oxuyur. Görəcə danışma sən onu. Görəcə. Mən elə həməşə anadan gələndən... Son günlər canlı oxumursun, yalan deyir, müalicə alınıram, telində problem var. Kək yalan olaydı, ya Rəbbi. Bu müəyyən adamlar var, vallahi. Görünür mü belə insan? Hə, deyən. Bu da dediyin deyir. Tutduğun da buraxmır. Canlı oxuyacaqsınız, məsəs odur bugün. İndi yavaş-yavaş Həşim icazə verir ki, az oxu. Nə olmuş səsinizə, nə olmuş? Qışqırmışdır bərkdən, yoxsa nədən qorxmuşdur? Nazlar olub oncanda, bilirəm ki. Bilirəm ki, nə olub. Bilsəm elə, bilmirəm axı. Yəni, əsas odur ki, Allah qismət eləsin. Əvvəla, hamının canı sağ olsun. Mən heç bir oxuyana, mən bayaqlarda bir belişdə dedim ki, heç bir oxuyana, ümumiyyətlə, kimin sənətin əlində sənət varsa, Allah da Allah axıra qədər elə... Bəlkə zobunuz var? Yox, yox, heç nəyim yoxdur. Hoqqadır, quzur özündə söz çıxardır. Bəlkə qlandanız var, nə bilim, nədir? Hə, heç nəyim yoxdur, görəcək. Yorulub da, yorulub, hələkdən düşüb, bu nağarsın. Nə, neçə ildə oxuyursunuz? Çoxdan incidən, anadan olandan oxuyuram da. İnşallah Allah qismət eləsin, bu dəfə də yol çəkdirəsiniz. Yolumuzu çəkdilər, inşallah, qismət olsun, başqa bir yerdə yol çəkək. Əli, deyirlər ki, bura qədər yol çəkiblər, burada dayanıb sizin qapınızda, deyib ki, Əli özü çəkəcək yolu buradan o tərəfə. O nə haqq hesabdır doğrudan? Olmuşdur elə bir şey. Görürsən, bilmədiyim şeyə qurt düşər. Qardaş, sən mən birinci səhv elədim ki, mən sənə qardaşımdan yola saldım. O deməyib, o deməyib. Sonra qaldı ki, yox, maşallah olsun, yollarımız gözəldir. Yox, bu nətər olub? Bakı qəsəbələrindəndir, yəni Bakı kəndlərindəndir burada. Gördüyünüz kimi bütün məhlələr, bütün küçələr abadlaşıb, gözəldir. Heç bir problemimiz yoxdur Allah şükür. Nara xanım biraz öz kəndində maşallah olsun, bulaq çəkdirdi, su çəkdirdi. O böyük bir işdir, Allah ona ömür versin. Allah bütün nə işlər tutan var. Yaxşı işlər, Allah onlara kömək olsun. Sən də neçə metrə yol çəkdirdin, Əli? Bu qoybidən soruşaq. Mən bir şey deyim də, orada Əlinin də haqqı var. Mən zəng elədim ki, Əli, bir maşın lazımdır. Ümumiyyətlə, deməli, bizim kamazlar, maşınlar. İndi ətraflı inşallah siz gələrsiniz kənddə çəkəndə. İndi inşallah orada danışarıq. Deməli, dedim ki, kamazlar artıq gedib. Zəng eləmişəm ki, Əli, bəs bir dənə mənə böyük bir maşın lazımdır, amma daş da lazımdır, sement. Siz inanın, böyük bir şadman deyək də, çox böyük bir şadmandan bir bulaqlar üçün deməli daş göndərdi. Pulsuz. Bir də, hə, pulsuz. Dedim, ədə, bala, bunun pulu var da. Sənin də mənim olub, əli. Bir də, deməli, biraz da bir xeyirlaqdır. Bilməm, bir ton olardı. Nəsə, xeyriyyəçilərimiz çox olub. İndi xeyriyyəçilərimizdən biri də Elnara xanımdır. Oxusun, Elnara Abdullayeva. Alqışlayaq, canlı-canlı ifa. Muğamla başlayaq, bir siyagah ilə xayiş edirik. Maşallah.
Lal gecənin dilsiz çalı gəl dərdimə qalay bülbül Lal gecənin dilsiz çalı gəl dərdimə qalay bülbül Dözülməzdi hicran dağı sən könlümü alay bülbül Gəmli dastan bağlamaqdan, dağı daşı dağlamaqdan Vətən deyib ağlamaqdan, saçım olub çalay bülbül Gəl dərdimə qalay bülbül Hay gül gül deyib çəkmə Salay bülbül, az yadına salay bülbül Daşkın değer bu zilleti, verip hicran kıyameti Daşkın değer bu zilleti, verip hicran kıyameti Canımda vətən həsrəti qoymayıbdı Halay bülbül gəl dərdimə Gəl dərdimə qalay bülbül ay Ay can Ay can Ay ay Gör neçə baxdır gözüm Söyle yola
ansambla da eşlik olsun Elnar Abdullayeva'ya da. Yalandan değilmiş. Bu boğazında hesap var. Heç nə də yoxymuş. Belə zil səsinə. Hə də yavaş yavaş düzəlir də sən tamam ver. Məqam gəlib çatdı. Hörmətli tamaşaçılar, əlinin çəkisini bilməyə 2000 ağlamaq tutdu. Gəl Əli 2000-də deməli 130-dan yuxarı olsa kişi kimi 130-dan yo demiş ki 2000 pul mənim cibimdə olacaq. Elnar xan şahidlik eləyirsiniz. Gəl görüm bura. Gəl qorxma qardaş. Hara? 135, 136 zad olar da. Daha çox. Yaxşı 136 oldu. 140-dan yuxarı oldu. Ha yaxşı. Verəcəksən 2000. Ay o çəkmir axı heç. Nətəri çəkmir? Yo çox. Elnar xan bir dəqiqə. Baxırsınız ha? Üç dəmir axı heç. Gəl düzəlt bura gəlim. Elə deyildi. İşləyirdi qardaş. Düzdür ha, sağ ol. Biraz səs azaldaq. Kolonkaya çox yaxın. Otur, gəl, gəl qardaş. 175 kilo. Ay qardaş, yox, düz çəkmir. Ay düz çəkmir. 171 dəqiqə, bir dəqiqə. Səhv çəkirək. Bir dəqiqə, bir dəqiqə. Mən qədə olsam, mən hərəkət eləyəm mənə, belə düb beləm düz çəkir. 86 kiloyam, 86 kilo oldu. 175 kilo. Əli alqışlayaq. Nə? Düz çəkmir. Gət kimini? Nə? Gət qardaş. 2000 problemdir, prosto səhv çək. Onsa verilişdən sonra. Nə?